Salam, hər vaxtınız xeyir dəyərli kanal izləyiciləri. Bugünkü videomuzda sertifikasiya hazırlaşan ibtidai sinif müəllimləri üçün Azərbaycan dilindən dəstək xarakterli videolara başlayırıq. Bildiyiniz kimi, əgər kanalımızı izləyirsinizsə, bundan əvvəlki videolarımızda müəllimlərin işə qəbul imtahanına hazırlaşan müəllimlər üçün model tipli suallar təqdim edirik. Onun ardınca xüsusi olaraq çətin tipli sınaqların ayrı bir layihədə izahlarını təqdim edirik. Son videolarımızda DİM-in ən sonuncu, yəni 5-ci sinifinin 2024-cü il nəşrinin suallarını izah edirik və yeni bir layihəmiz sertifikasiya hazırlaşan müəllimlər də nəzərə alıb, onlar üçün də ayrı-ayrı sınaqlar və mətn izahları paylaşacağıq. Siz də bu tip videolardan faydalanmaq istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz. Gəlin, vaxt itirmədən keçək izahlara. Birinci sual. Uşaqlar şahid olduqları bu hadisəni maraqla valideynlərinə danışdılar. Cümləsində deyilişi və yazılışı eyni olan neçə söz işlənmişdir? Uşaqlar sözünün tələffüzü uşaqlar olur. Deməli, G X-yə keçdi. Burada deyiliş və yazılış dəyişir. Şahidi sözünün deyilişi və yazılışı dəyişmir. 1. Olduqları bu hadisəni. Burada söz səhv yazılıb. Olduqlarıdır. Tələffüz olunur. Olduqları kimi G X-yə keçir. Bu sözü deyilişi və yazılışı dəyişmir. Hadisəni sözü dəyişmir. Maraqla sözü tələffüz olunur. Maraq nan kimi. Yəni deyiliş və yazılış dəyişir. Valideynlərinə sözün də deyilişi və yazılışı dəyişir. El enə keçir. Valideynlərinə olur. Ona görə bunu da götürmürəm. Danışdılar sözü deyilişi və yazılışı eyni olur. Deməli 1 2 3 4 dənə sözün deyilişi və yazılışı dəyişir. Doğru variantımız olur D variantı. Davam edirik növbəti və ikinci sualdan. Sən İmranla barışdınmı cümləsində neçə nitq hissəsi var? Nitq hissələri 2 qrupa bölünür. Əsas nitq hissəsi, köməkçi nitq hissəsi. Əsas nitq hissələri bilirsiniz ki, isim, sifət, say, əvəzlik, feil, zərf. Köməkçi nitq hissələri isə qoşma, bağlayıcı, ədat və modal sözlər, nida. Yəni biz 2 kateqoriya üzrə ayırdığımız nitq hissələrində cümlənin tərkibində neçə nitq hissəsi var? Sualında hər iki köməkçi və əsas nitq hissəsini düşünməliyik. Sən əvəzlikdir, deməli bir nitq hissəsi var. İmranla sözündə baxın, bir sözüm İmrandır, bir də ladır. La burada nədir? İlə qoşmasıdır. Deməli İmran isim var, bir də ilə qoşması var. Deməli üçüncü nitq hissəm oldu bu da. Barışdınmı? Barışmaq feildir, 4, bir də m var burada. M da sual ədatıdır. Bu da oldu 5. Deməli, bu cümlənin tərkibində 5 dənə nitq hissəsi var. Bunlardan 3-ü əsasdır, 2-si köməkçidir. İlə ilə m, biri qoşmadır, biri də ədaddır. Bu sualın bir digər forması da belə olur. Cümləsində neçə müxtəlif nitq hissəsi var və ya neçə eyni nitq hissəsi var? Bu halda, məsələn, neçə müxtəlif nitq hissəsi var şərtini istəsəydi, sən deyirəm əvəzlikdir, İmran isimdir, ilə qoşmadır, barışmaq feildir, m-də ədaddır. Hamısı müxtəlifdir. Yenə də 5 dənə olacaqdır cavab. Ona görə şərtdə diqqətli olun. Ümumi nitq hissələrinin sayını soruşduğu zaman həm əsas, həm də köməkçi nitq hissələrini düşünməliyik. Doğru cavabımız oldu C variantı 5. Növbəti sual. Oxşamaq sözünün sinonimləri olan cümlələri müəyyənləşdirin. Biz ilk növbədə bilməliyik ki, oxşamaq sözü amonimdir. Onun məna taylarından biri bənzəməkdir. Məsələn, oğul atasına oxşuyur. Yəni bənzəyir. İkinci mənası da əzizləmək mənasında işlənir, oxşamaq. Əzizləmək. Bu barədə sən böyük qardaşına çəkmisən, yəni bənzəmisən, oxşamısan. Çəkmək feili oxşamaqla sinonimdir. Biri götürəcəm. İgidin adını eşit, üzünü görmə. Burada yoxdur. Ana şəfqətlə oğlunun saçlarını tumarladı. Yəni, əzizlədi deyə bilirəm. Yəni, 3 də uyğundur. Sıx qara saçları dolğun sifətinə yaraşıq verirdi. Burada yoxdur. Qorxa-qorxa qapıdan içəri boylandı. Burada da yoxdur. Düzgün cavablarımız olacaq 1 və 3 B variantı. Davam edirik növbəti sualdan. 4. Nümunədəki zərfin təhlili ilə bağlı səhvi müəyyən edin. Xəlvəti məşkinə su doldurub şər, dür kimi gizlədi vermədən xəbər. Zərf nitq hissəsidir. Biz burada dür kimi gizlədi nə tərzdə gizlədi deyib, tərzə hərəkət zərfliyi ilə nitq hissəsini qarışdıra bilərik. Unutmayın ki, dür burada isimdir, kimi də qoşmadır. İkisi birlikdə işlənib,
tərzi hərəkət zərfliyi mövqeyində işləndilər. Amma burada zərf yoxdur. Xəbər vermədən, nə tərzdə vermədən, bu da madam mədən feili bağlamadır. Zərf deyil. Bu nümunədəki zərfimiz xəlvəti sözüdür ki, xəlvət sözündən xəlvəti zərfi əmələ gəlib. Yəni, xəlvəti doldurub feili bağlamasına aiddir. Tərz hərəkət zərfi deyir, doğrudur. Vurğusu üçüncü hecəyə düşür. Xəlvəti iyə düşür, doğrudur. Leksik mənasına görə gizlicə deməkdir, doğrudur. Yəni, xəlvəti doldurub, gizlicə doldurub. Söz birləşməsinin aslı tərəfidir. Bəli, xəlvəti doldurub feili bağlama tərkibidir. Və aslı tərəfi də xəlvəti sözdür. Əsas tərəf doldurub feili bağlamasıdır. Demək ki, aslı tərəfidir. Fikri doğrudur. Cümlədə indiki zamanda olan feilə aiddir. Xəlvəti sözü aiddir doldurub feili bağlamasına. Yəni, heç zamanda olan feili aid deyil. Ib burada feili bağlama şəkilçisidir. Yəni, doğru fikir belə olmalıdır ki, xəlvəti sözü feili bağlamaya aiddir. İndiki zamanda olan feilə yox. Y variantı bizim səhv fikrimizdir. Davam edirik növbəti və sonuncu sualımızdan. Nümunədə işlənməmişdir. Təbriz də, Bakı da Azərbaycandır. Bir elin ruhunu, dilini ancaq kağızlar üstündə bölmək asandır. Yəni, qoşma, bağlayıcı, ədat, modal söz, nida. Biz köməkçi nitqisələri üzərindən təhlil aparacaq. Təbriz də, Bakı da, da də bağlayıcıları sadalanan cümlənin tərkibində işlənə bilər. Təbriz də, Bakı da nümunəsindəki da dələr sadalanma xarakterinə sahibdir. Demək, bağlayıcıdır. Da də o zaman ədat olar ki, sadalanmayan cümlənin tərkibində işlənsin. Məsələn, deyirəm ki, dərsini oxu da. Bu nümunədə işlənən da ədatında A daha çox uzun tələffüz olunur. Oxu da, yaz da, bunu belə elə də və bu tipli cümlədə sadalanma əlaməti olmur. Məsələn, deyirəm ki, marketdən alma da aldım. Bu tipli nümunədə alma da aldım deyirəm. Almadan başqa deməli meyvələr almışam ki, alma da aldım deyirəm. Yəni, burada bir sadalanma xarakteri var. Yəni, da də bu nümunədə bağlayıcıdır. Bir elin ruhunu, dilini ancaq sözü yenə ədat kimi də işlənə bilər, bağlayıcı kimi də işlənə bilər. Bunun fərqləndirmək yolu nədir? Əgər ancaq bağlayıcıdırsa, digər qarşılaşdırma bağlayıcısı olan amma ilə əvəz oluna bilər. Yox, əgər bu nümunədə nədir? Bağlayıcı. Yox, əgər ancaq sözü ədatdırsa, o zaman yalnız sözü ilə əvəz olunmalıdır. Bu da olur ədat. Gəlin nümunəyə baxaq. Bir elin ruhunu, dilini, amma kağızlar üstündə bölmək asandır. Baxın, qarşılaşdırma məzmunu yoxdur. Bir elin ruhunu, dilini yalnız kağızlar üstündə bölmək asandır, deyə bilərəm. Digər fərqləndirmə cəhət, əgər ki, ancaq qarşılaşdırma bağlayıcısıdırsa, o zaman nə olmalıdır? Bir cümlə digər cümlə ilə qarşılaşdırılmalıdır. Məsələn, biz gəldik, ancaq siz yox idiniz. Baxın, biz gəldik, siz yox idiniz. Bir-biri ilə qarşılaşdırılır. Amma siz yox idiniz deyə bilirəm. Və ya kitab aldım, amma bəzi vərəqləri yox idi. Yəni, burada qarşılaşdırma məzmunu var. Ədatlarda isə yalnız, yəni hansılardır? Ancaq yalnız, təkcə, bir, bircə, yəni bir elin ruhunu, dilini yalnız kağızlar üstündə bölmək asandır. Təkcə kağızlar üstündə bölmək asandır ifadəsi ilə rahat əvəz oluna bilir. Deməli, buradakı ancaq ədatdır. Yəni, bu nümunədə bağlayıcı və ədat işlənmişdir. Məndən işlənməmişdir şərtini istəyir. Deməli, 1, 4, 5. Qoşma, modal söz və nida yoxdur. Doğru cavabımız oldu Y variantı. Bugünkü izahdan bu qədər dəyərli izləyicilər. Siz də kanala abunə olaraq həftə ərzində paylaşdığımız bu videolardan faydalana bilərsiniz. Qeyd edeyim ki, bizim onlayn və əyan dərslərimizə qeydiyyat davam eləyir. Ekranın bu hissəsində gördüyünüz telefon nömrəsi ilə bizə WhatsApp-dan yaza və ya zəng eləyə bilərsiniz. Yeni qruplarımız üçün qeydiyyat davam eləyir. Qruplara qeydiyyata düşə bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik.